uşaq pulunun bərpası ilə bağlı rəsmi açıqlama. Müxtəlif vaxtlarda uşaq pulunun bərpası məsələsi gündəmə gəlir. Hətta Milli Məclisin deputatları plenar iclaslarında uşaq pulunun bərpa edilməsi ilə bağlı təkliflərlə irəli sürüblər. Karantin rejimi bitdikdən sonra uşaq pulu bərpa oluna bilərmi? İqtisadiyyat.az son xəbərə istinadən məlumat verir ki, bununla bağlı danışan deputat Fazil Mustafa bildirib ki, pandemiyadan sonra uşaq pulu məsələsinə yenidən baxmaq olar. O bildirib, ilk öncə dövlətin imkanları nəzərə alınıb müəyyən addımlar atılmalıdır. Bugün pandemiyaya görə problemlər daha da artıb. İqtisadi cəhətdən narahatlıq var. Buna baxmayaraq, vətəndaşın vəziyyətini yüngülləşdirmək üçün variantlara da getmək lazımdır. Ən azından bu istiqamətdə addımların atılması zəruridir. Çünki vətəndaşın da vəziyyəti çətinləşib. Pandemiya dövründə xüsusilə işsiz gəliri olmayan vətəndaşların problemləri artıb. Ona görə də bu istiqamətdə düşünmək lazımdır. Bütün hallarda məsələlər iqtisadi imkanlarınıza görə həll edilməlidir. Neftin qiymətinin aşağı düşməsi müəyyən gəlirlərin azalması narahat verici amillərdəndir. Uşaq pulu məsələsinin əvvəl həll etmək imkanı var idi. Bu məsələni əvvəl həll etsəydik daha yaxşı olardı. Hər halda pandemiyadan sonra bu məsələ müzakirə olunub, qərar qəbul edilə bilər. Və sonda sizlərdən kanalıma abunə olmağı, videonu bəyənməyi və fikirlərinizi şərhlərdə bildirməyi unutmayın.